qız sən bir dilbəri canı cəhanım var mənim Mağrəzi gül qaməti sən viramanım var mənim Fırqatında rız şəfağı fıqanım var mənim Ah kim aşifdə xanına talanım var mənim Söz işqi deməsi dağım yanım var mənim Arqıya bax gün gecə onunni ötlər gəsələr İşdəyi canım qızı vermək umrum sərər Taqati səbrim tügəb arman tülər kinim qonər İşvələr zayim ölüb qandaq gücanımni alər Bənə zalımdır bəri nami qıbanım var bəri Can dirərlər içqidə yüzmək kimi ağlarlar Bölmədik ağlamda məndik kimsə məxti qarələr Dedi xicrandın yürəkim buldu yüz min paralar Panraman əqdi cigərdın para bulan yaralar Şülədər dibi qararı bi amanım var mənim Ötmürəm xəmdəmdə yüz parmaqlar Qıllı qeylər xüsmətində xanlar, sultanlar Qoşmə qərzənmə vəşi sahib qıranım var mənim Bərdədən görsətdiyiz ağlamgə uşaqı cəxan Düşdü aşıqlar gəyüz bin dəl ilə oğufla Zülfə çitməndəlini aşıqda qıldı xər zaman Bərdə bir qızni salib canlarını kitirdi rəvan Bir əcayib məxlıqa sahib Quranım var məni Bar mənim